Sentyabrın 15-də Bakının daşına Bolşevik işğalından azad edilməsinin 100-cü il dönümü günündə Azərbaycanda ilk dəfə olaraq Borsalı Cəmiyyətinin ofisində Başı Fatihi Nuru Paşanın büstü asılmışdır. Türkiyə və Azərbaycanın dövlət himnlərinin səsləndirilməsindən sonra mərasimi giriş nitqi ilə Borsalı Cəmiyyətinin sədri Zəlimxan Məmmədlə çıxış edərək bu addımın Azərbaycan düşlərinin Nuru Paşa öndərliyində Qafqaz İslam Ordusu əsgərlərinə vəfa borcunun bir nişanəsi olmasını vurğulamışdır. Görkəmli ziyalılar və diaspora ilə iş üzrə Dövlət Komitəsi təmsilçisinin iştirakı ilə alqışlarla Nuru Paşanın büstünün asılış mərasimindən sonra tanınmış alimlər, tarix elmləri doktorları Firdovsiyə Əhmədova, Nərman Yaqublu çıxış edərək 1918-ci ilin sentyabr günlərində Azərbaycanda baş verən olaylar Ənvər Paşa və Nuru Paşa şəxsiyyəti, eləcə də Bakının və ümumilikdə Azərbaycanın 66 bölgəsinin düşmən işğalından azad edilməsinin önəmi haqqında fikirlərini bölüşüblər. Artıq dövlətlərin təhlükəsizliyi sərhədlə məhdudlaşmırdı. Sərhəddi yaxınlığında ərazilərin bitərəfliyinin təminatı ilə ölçülürdü. Bu baxımdan da hələ cümhuriyyət elan olunmamışdı və Osmanlı dövləti Qafqaza müsəlmanların çoxluq təşkil elədiyi ərazi kimi baxırdı. Öz dövlətin marağı olmasına baxmayaraq, var idi, yox idi, amma Azərbaycanlılar üçün əsas məsələ nə idi? Kütləvi şəkildə qırılırdı bu xalq. Soruşmaq olar ki, niyə bu xalqın bir vuruşanı yox idi mi, müqamət göstərəni, hərbi qüvvəsi yox idi mi, onun hərbi qüvvəyə malik olmasından məhrum etmişdilər. Məsələ ondadır, bir əsr boyu onu hərbi mükəlləfiyyət daşımaqdan məhrum etmişdilər. Yenicə istəyirdi ki, bir polku, milli hərbi hissəsi yaradılsın, ona da imkan vermirdilər. Və bilirsiniz ki, Ermənin, Gürcünün hərbi milli polkları var idi. Azərbaycan müsəlmanlara da demişdilər ki, gedin o əli silahlı Rus eşalonlarının qarşısını kəsin, siz də onları tərk silah eləyin. Digər tərəfdən də Rusların içərisində təbliğat aparıb müsəlmanların onları qıracağı ilə bir onlarda xof yaratmışlar. Yəni belə bir situasiyada yeganə bir qüvvə var idi ki, din və dil baxımından, tarixi bağlılıq baxımından Osmanlı dövlətinə müraciət olunsun. Təbii ki, Cümhuriyyət elan olunandan sonra bu hüquqi müstəviyə keçdi, legitimliyi aldı, 4-cü bəndinə görə Batı müqaviləsinin rəsmi müraciət olundu. Dövlətlər yaradıb, özünün həm də təhlükəsini təmin etsin. Yəni, Bakı məsələsi biraz da genişləndirmək mümkündür, yəni. Çox böyük bir məsələdir. Dünya neftinin 50%-ını Bakı verirdi, Rusiya neftinin 80%-ını Bakı verirdi. Yəni, buradakı savaşın o qədər çağırları var ki, Bakı uğrunda mübarizənin və bunun da ən bir düzgün ifadəsini Cəfər Cabbarlı Bakı müharibəsi adlandırıb bir əsərlə yazılıb. Amma mən Rəsul Zadənin sözləri ilə başlamaq istəyirəm çıxışımı. Əvvələn Rəsul da yazırdı ki, əgər 1918-ci ilin may ayının 28-də biz Azərbaycan Cumhuriyyətinin istiqlalını sözlə meydan etmişdiksə, 1918-ci ilin sentyabr ayının 15-də biz bu istiqlalı əməli şəkildə həyata keçirdik. Əgər 28 may olmasaydı, 15 sentyabr olmazdı, 15 sentyabr olmasaydı, 28 may olmasaydı. Yəni, bu, hər iki hadisə bir-birini tamamlayan hadisələrdir. Bu, Borsalı Cəmiyyət ofisinin açılışıdır və biz düşündük ki, Azərbaycan dövlətçilik tarixində çox mühüm bir səhifənin təqdimatı ilə, o cümlədən bizim öndərlərdən, Azərbaycanı Azərbaycan eləyən kişilərdən xeyir dua alaraq bunun açılışına başlayaq və bizim Cumhuriyyətin 100 illiyi ilə bağlı bir sıra qərarlarımız var, onlardan biri də Bakının azad olunmasında birbaşa iştirak eləyən komutan Nuru Paşanın, Qafqaz İslam Ordusunun komandanı Nuru Paşanın xatirəsini əbədiləşdirmək ideyası yarandı və bugün o reallaşıb, artıq bugün açılış olacaq. Həm cəmiyyətimizin ofisinin açılışıdır, həm də Nuru Paşanın Bakıda ilk dəfə olaraq büstünün açılışıdır. Çıxışlardan sonra Borsalı Cəmiyyətinin sədri Zəlimxan Məmmədli büstün müəllifi Zirəddin Quliyevə cəmiyyət adından təşəkkürünü bildirərək, ümidvar olduğunu bildirib ki, bu hadisə toplumumuzda milli dəyərlərə və tarixi şəxsiyyətlərə münasibət məsələsində ənənəyə çevriləcəkdir. Zəlimxan Məmmədli sentyabrın 15-də Bakıda Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin birgə hərbi parad keçirməsini də yüksək dəyərləndirərək, bu əlamətdar olayı iki qardaş ölkə münasibətlərində yeni bir səhifə adlandırmışdır.